2001-ci ilin sentyabr ayında Xəzər dənizində kəşfiyyat işləri aparan BP-nin gəmisinə İran hücum etmişdi. Bu sıradan olmayan bir hadisə idi. Ona görə ki, Azərbaycan ona məxsus olan sularda kəşfiyyat apardığını düşünürdü. Amma İran hesab etdi ki, yox, bu ərazi mənimdir və BP-nin gəmisinə hücum etdi, hərbi təyyarələri havaya qaldırdı və açıq etiraf etməli ki, o zaman Azərbaycan sadəcə olaraq geri çəkildi. Çünki qüvvələr bərabər deyildi və geri gəlmişkən BP o zaman 2001-ci ilin sentyabrda bu insidentdən sonra kəşfiyyat işlərini dayandırdı və o yalnız Azərbaycanla İran arasında bir razılaşma əldə olunandan sonra onu bərpa etmək mümkün oldu. Amma həmin vaxtdan, həmin insidentdən sonra Amerika Birləşmiş Ştatları Azərbaycana kömək edir məhz Xəzər hərbi donanmasında, məhz Xəzərdə özünü müdafiə etmək məqsədi üçün. Bax, 9-7-ci müaddə ki, ABŞ-ın Azərbaycana hərbi yardımını qadağan edir. Həmin o qadağanın qaldırmaqdan məqsədlərdən biri də, yəni 5 kateqoriyadan biri də məhz Azərbaycanın İranla sərhəddə gücünü artırmaq idi. Ki, Azərbaycan özünü müdafiə edə bilsin və İran Azərbaycana hücum etməsin. Bu, həm də Xəzər dənizində aparılan işləri mühafizə etmək, alyansı qoruyub saxlamaq və bu proseslərin qarşısını alacaq hansısa bir terrora yol verməməkdən ötürü idi. Bəli, biz dəfələrlə Bakıdan eşitmişik ki, əslində ABŞ-ın Azərbaycana verdiyi olmuş olduq hərbi yardım böyük deyildir. Mən də bunu təsdiqləyirəm, yəni söhbət 22 il ərzində heç 1 milyard dollara da çatmayıb. Amma deyir, məsələ burada kəmiyyət yox, keyfiyyətdədir. Və dünyada elə bir ikinci ölkə yoxdur ki, Azərbaycanı İranda mühafizə etmək üçün öz vergi ödəyicisinin pullarını sərf etsin. Bax, bu yardım indi dayanır. Biden administrasiyası 2023-də onu yeniləmədi bu qadağanı, waiver və Kongres isə Armenia Protection Act, Ermənistanın müdafiə aktını qəbul etdi və 2024-2025-də də bu yardım olmayacaq. Siz xatırlayırsınız ki, hələ 2022 və 2023-cü illərdə İran Azərbaycanla sərhəddə hərbi təlimlər keçirdi. Bu qüdrətli İran adı altında keçən bu təlimlər Azərbaycana həm İranın qüdrətini göstərmək üçün idi, həm də bir açıq siqnal vermək üçün idi ki, mən qayıdıram, mən İran, Azərbaycan İrandır, mən əraziləri götürəcəm, biz güclüyük, siz balacasız və xatırlayırsınız o hadisələr zamanı nə baş verdi? Azərbaycana dəstək yenə də Amerika Birləşmiş Ştatlarından gəldi. Və heç vaxt olmayan hadisə baş verdi. Heç vaxt Azərbaycan generalları Amerika Birləşmiş Ştatlarında bu qədər yüksək səviyyədə qəbul olunmamışlar. ABŞ Müdafiə Nazirinin baş qərargah rəhbərinin müavini səviyyəsində qəbullar olmamışdı. Amma İranın hərbi Azərbaycanla sərhəddə hərbi təlimləri olanda bu səfərlər baş tutdu. Və elə eyni vaxtda da ABŞ Dövlət Departamentinin sözçüsü ABŞ Dövlət Departamentinin press briefingində açıq dəstək ifadə etdi Azərbaycanın suverenliyinə. İndi nə dəyişdi? Bu illər boyu belə olub, əslində biz biraz da uzağa getsək deyə bilərik ki, Azərbaycanın əsrin müqaviləsinin də araya ərsəyə gəlməsində Amerika Birləşmiş Ştatlarının müstəsna rolu olub və kimsə deyə bilər ki, yox, burada Amerikanın öz maraqları vardır, Amerika İranın güclənməsini istəyir. Bunlar bir-birinə əksla təksib etmir. Bəli, İran terror dövlətidir, İran nüvə silahına çox yaxındır, demək olar ki, onun bir addımlığındadır və İranın güclənməsi, Azərbaycanı da işğal etməsi, Azərbaycanın da təbii sərvətlərini mənimsəməsi heç şübhəsiz ki, İranı gücləndirər. Amma bugün isə Əliyev iddia edir ki, bizə Amerika lazım deyil, biz İranla danışmışıq, biz bütün problemləri regionda özümüz həll edəcəyik, biz elə Zəngəzur dəhlizini də Araz çayının üzərindən keçirəcəyik. Yəni, həmin o Araz çayı ki, İran onun üzərindən bizə hücum etməyə hazırlarsa, 2 il dalbadal bizə qüvvə göstərirdi, əzələ göstərir ki, mən bu çayı keçəcəm və Azərbaycanı işğal edəcəm. Sən demə, birdən-birə bizim üçün bir kommunikasiya, transportasiya xəttinin keçməsi üçün bir layihənin tərkibi səsinə çevrilir. Mən əvvəl onu deməliyəm ki, Xəzər dənizinin hüquqi statusu bugünədək müəyyən olunmayıb.
dəfələrlə sammitlər keçirilib. Sonuncu dəfə 2018-ci ildə, 2020-ci ildə, amma hətta 2021-ci ildə müharibə başlanandan sonra Rusiya-Ukrayna müharibəsi başladı. Yenə də nələrsə toplandılar, yenə nələrsə açıqlamalar verdilər. Amma günü bu da günə də Xəzər dənizinin statusu, onun suları və yeraltı sərvətlərlə bağlı bu 5 ölkə arasında bir net razılaşma müqavilə yoxdur. Və 2001-ci il hadisəsi istənilən vaxt təkrar oluna bilər. Əgər İran belə deyək, yenə də Azərbaycanın hansısa bir yatağına müdaxilə etsə, hərbi qoşunlarını orada işə salsa, hərbi təyyarələrini işə salsa, yaxud sadəcə olaraq Bakını nəyəsə görə cəzalandırmaq üçün, mən heç burada demirəm ki, İran tərəfindən, İran məmurları, İranın ali liderliyi tərəfindən, ayrı-ayrı rəsmiləri, müdafiə naziri tərəfindən edilən açıq aydın hədələr. Bunları siz məndən daha yaxşı bilirsiniz. Və yeri gəlmişkən, onlar da iki tərəfli olub. Onlar da havadan, göydən düşməyib. Azərbaycan tərəfi də, Əliyev hakimiyyəti də öz maraqları üçün müxtəlif vaxtlarda bu hücumları edib. Qərbə yaxınlıq göstərmək üçün, məni müdafiə edin, məndən insan haqları demokratiya istəmin, mənim İran kimi baş ağrım vardır, mən sandviç kimi ortada qalmışam və ayrı, bizim deputatlar, hakimiyyətin politoları açıq aydın İrana hədələr səsləndiriblər müxtəlif bu vaxtlarda. İrandan gələn hədələr isə daha da qorxunc, daha da təhlükəli olub və şirin quyruğu ilə oynamaq bu hələ bu hədələrin içərisində ən belə deyə sadə lövhü olub. Biz açıq aydın hədələr eşitmişik ki, girərik, məhv edərik və dağıdarıq. Və nəhayət bu ilin yanvar ayında bizim Tehrandakı səfirliyimizə olan hücum, bu hücumda bizim bir əməkdaşımızın öldürülməsi, ikisinin yaralanması hadisəsi. Və İlham Əliyev öz dilindən etiraf edib ki, bunun arxasında onun ehtimalınca İranın təhlükəsizlik xidməti dayanıb. Yaxşı, bu qədər tarixçədən sonra nə dəyişdi? İranda hakimiyyət mi dəyişikliyi oldu, rejim mi dəyişdi? Yox, eyni rejimdir. Və bu nə dərəcədə məntiqidir? Bu xalqımıza qarşı suiqəst deyilmi? Və başqa bir məsələ. Axı, rəsmi Bakıya inansaq, Azərbaycan üzərində belə bir İranın təhlükəsi vardır. Bəs bu təhlükə sabah reallaşarsa, bizi kim müdafiə edəcək? Biz o zaman kimdən umacağıq bu köməyi? Bundan əvvəl ABŞ idi, kömək edirdi, pul ayırırdı, təlimlər keçirdi. Sabah İranın təhlükəsi qarşısında bizi kim qoruyacaq? Bizi İrandan İran mı qoruyacaq?